İlham Əliyev daha bir siyasi məhbusu qətlə yetirdi. 2023-cü ilin avqust ayında Xırdalanda Heydər Əliyevin heykəli üzərində Stalin sözü yazan Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü Elbəy Kərimli dünən həbsxanada qətlə yetirildi. Belə hakimiyyət deyir ki, Elbəyi 2 saylı həbsxananın güya tibbi məntəqəsində özünü asıb, amma bu nağıl söhbətdir. Yəni, inandırıcı bir məsələ deyil. İlham Əliyev qisas alır. İlham Əliyev bütün dünyaya, bütün Azərbaycan gəncliyinə, Azərbaycan xalqına mesaj verir ki, onun rejiminə, xüsusən atasına söz deyən adamlar pis cəzalandırılacaqdır. Bax, sizə bir söz deyim. Bayram Məmmədov, Heydər Əliyevin heykəlini yazan bizim dostumuz. Həbsdən çıxdı, getdi Türkiyəyə. 2021-ci ilin may ayının 2-sində onun cəsədini İstanbuldan, dənizdən çıxartdılar. Onun ölüm xəbəri, onun öldüyü tam təsdiqlənməmiş. Azərbaycan hökumət mediası rəhmətli Bayram haqqında hər cür iftira yazdılar ki, güya intihar edib. Ayın 9-u Bayramı dəfn edildilər. Onu Heydərin ad günü idi. İlham atasına bayram hədiyyə, ad günü hədiyyəsi elədi Bayramı. Qətlə yetirdi. Mən buna tamamilə əminəm. Kimin nə deməsindən asılı olmayaraq, kimin nə danışmasından asılı olmayaraq. Mən amma orada sahilində olmuşam. Mən orada onun güya intihar etdiyi yeri bilirəm. Mən orada polisin bir-birinə zidd açıqlamalarını bilirəm. Mən orada blogerlərin paylaşdığı videoları bilirəm. Bu ilə bağlı mən bir yazı da yazmışdım, paylamışdım da. İndi də bu Xalq Cəbhəsinin fəalı Elbəyi Kərimlini İlham Əliyev qətlə yetirdi. Atasının ölüm günündə. Elbəyi 2023-cü ildə Heydərin heykəlinin üzərinə yazmışdı ki, Stalin. Stalin sözünü yazmışdı və diktator adlandırmışdı. Elə o Elbəyi də Bayram kimi, Qiyas kimi evindən 1 kilo narkotik maddə çıxmışdı. Və narkotik maddəni saxlamaqla bunu cəzalandırmışdılar. 6 il iş vermişdi Ağır Cinayətlər Məhkəməsi 2024-cü ildə. Və dünən ölüb, bir məlumat yayıblar. Sançasda həbsdə olan adamlar bilir də, Sançasda intihar edibdir zat. Bu söhbətlər nağıl söhbətlərdir, yalan söhbətlərdir. Mümkün olmayan bir şeydir. Və Azərbaycan hakimiyyəti İlham Əliyev siyasi rəqiblərindən belə qətlə yetirmək işində ustadır. Cəzalanmır, ona görə də əli, ayağı çox uzanır. 2017-ci ildə Mehman Kərimlini qətlə yetirmişlər, bloger, həbsxanada. Gizlətmişlər, dedilər ki, ölməyib, sağ salamatdır. Gecə ilə aparıb Kürdaxanın böyründəki qəbirstanlıqda dəfn eləmişdilər. Allah yastığını yüngül eləsin, Allah şəfa versin. Oqtay Güləliyev tapdı onun qəbrini, dəfn olunduğu yeri. Gecə ilə aparıb bastırmışdılar. Səhər amma penitensiar xidmət, prokurorluq media açıqlama vermişdi, Ədliyyə Nazirliyi media açıqlama vermişdi ki, Mehman ölməyib, öz kamerasındadır. Bunlar Vidadi İskəndərlini keçən il Fransada evində qətlə yetirdilər. Elmar Hüseynovu qətlə yetirdilər, Rafiq Tağını qətlə yetirdilər, Rasim Əliyevi qətlə yetirdilər, Vüqar Rızanı Belçikada qətlə yetirdilər. Hüseyn Bakıxanovu. Hüseyn Bakıxanovu başına 1000 oyun açdılar. 1000 oyun açdılar. Hüseyn Bakıxanov döydülər. Sonra da çağırdılar oteldə, öldürdülər, meydana atdılar yerə. Gürcüstan hökuməti ilə birlikdə. İlham Əliyev qatildir. Və bu Elbəyi Kərimli də bu qatilin, bu başkəsən İlham Əliyevin növbəti qurbanıdır. Nə qədər ki biz susacağıq, nə qədər ki biz danışmayacağıq, nə qədər ki biz etiraz eləməyəcəyik, nə qədər ki bu qatilin təpəsini yarmayacağıq, əzməyəcəyik bu ilanın başını, biz hər il bir nəfər itirəcəyik. Biz hər il bir nəfər itirəcəyik. Birimizi evdə təklib öldürəcək, birimizi həbsxanada təklib öldürəcək, birimizi yolda gedən yerdə öldürəcək. Bu adamın ağzında, bu adamın dişlərində Azərbaycan xalqının qanı var. Bu artıq bu qana öyrəşib. Bu hakimiyyətdə adam öldürməklə gəlib, Azadlıq meydanında insanı qətlə yetirməklə gəlib, minlərlə adamı həbsxanaya salmaqla gəlib. Qatildir bu adam, başkəsəndir bu adam. Və bu başkəsənin, bu qatilin növbəti qurbanı Elbəy Kərimli oldu. Həbsxanalar bizim üçün məzar yeri olmamalıdır. Ümumiyyətlə, jurnalistlər, siyasi müxalifət həbsxanaya salınmamalı. Lukaşenko bu gün 120 nəfərdən yuxarı siyasi məhbusu azad edir. Bu alçaq, bu şərəfsiz İlham Əliyev isə bizim siyasi məhbusumuzu, gənc adamı öldürüb. Öldürüb həbsxanada. Atasının ad günündə. Bunlar manyakdırlar, zombidirlər bunlar. Bayramı da atasının ad gününü ərəfəsində öldürmüşdü. O dünyaya güya hədiyyə göndərmişdi. Dünən də Heydər Gorbagorun ölüm günündə onun heykəlini yazan bizim müxalifətçimizi qətlə yetirdilər. İlham ona görə qudurub ki, İlham ona görə azğınlaşır ki, Azərbaycan xalqı ona yerini göstərmir. Ona görə azğınlaşmır. Bu Avropa buna heç nə demir, Amerika buna heç nə demir. Yox. Ona görə ki, biz buna heç nə demirik. Bu ilanın başını əzmək lazım, dostlar. Yoxsa o bizi udacaq, bir-bir udacaq. Bax, bu gün Azərbaycan bayrağı ordeni alan bir Azərbaycan zabiti, kapitan, tibbi xidmət kapitanı. Rusiya ordusunun tərkibində Ukraynaya qarşı müharibədə öldürülüb. Qafur Həsənov adında. 44 günlük müharibənin qəhrəmanı olub adam. Azərbaycan bayrağı ordeni verilib. Azərbaycan bayrağı ordeni Vətən müharibəsi qəhrəmanı, milli qəhrəmandan sonra 3-cü hərbi ordendir. Ən yuxarı olan hərbi ordenlərin içində ən yuxarıdır. 1-ci dərəcəli ordendir. Azərbaycan bayrağı ordeni alan kapitan, həkim pulsuzluqdan gedib işğalçı ordunun tərkibində Ukraynaya qarşı vuruşub və öldürülüb. Şu, getdi bu adam. Ukraynada ölən hər bir Azərbaycanlının qatili də İlham Əliyevdir. Mən bilirəm, ora gedən adamları tanıyıram. Çoxsu, bax, xittiyə qədər borca görə gediblər ki, kredit borclarını ödəsinlər, ailələrini dolandırsınlar. Ruslan adında mənim bir qonşum, həm də əskər yoldaşım vardı. Adam borclara zada görə getdi, Rusiyada öldürüldü. Cəsədi aylarla qaldı şeydə, döyüş meydanında. Ruslar heç çıxartmırdılar. Çürüyəndən sonra çıxartdılar da Rusiyada da dəfn edildilər. Biraz bundan əvvəl Oğuzlu bir nəfər adam həlak olmuşdu. Meydi qalmışdı Rostovda, morqda. Rusiya hökuməti heç onu geri də göndərmirdi. Bax, bunların da günahkarı. Bu adamların da qatil İlham Əliyevdir. Çünki İlham Əliyevin yaramaz, oğru, korrupsioner siyasəti nəticəsində işsiz qalıblar, pulsuz qalıblar, avara qalıblar. Məcbur oldular Rusiya fəhləliliyə getməyə. Orada da min cür hiylə ilə, min cür bəhanə ilə, təzyiq altında Rusiya ordusuna xidmətdən ötürü müqavilə bağladılar və ruslar onlara qabağa verib qırdırır Azərbaycanla, qeyri-millətlər. Ruslar arxada olur. Qeyri-ruslar göndərirlər döyüşə və adamlar ölürlər. Son aylarda biz hər gün Rusiyada bir Azərbaycanın öldüyü xəbərini eşidirik müharibədə. Artıq 1000 nəfər keçir. Rusiya ordusunda Ukraynaya qarşı vuruşan ölən adamlar sayı. İlham Əliyev qatildir və bu adam nə qədər hakimiyyətdədir, biz öləcəyik. Orada burada ölüncə bir dəfəlik Azadlıq meydanına çıxıb bu ilanın başını əzmək lazımdır. Qorxmaq lazım deyil. Onsuz da öldürüldük. Onsuz da bir-bir öldürülük. Orada burada ölüncə yığışağın gedən bu ilanın başını əzək. Heç olmasa sağ qalanlar adam kimi yaşasın.